Bakıda maraqlı bir bərbərxana tapıb əməkdaşlarımız. Retro fotolardan ibarət, eyni zamanda retro fonda musiqisi də var həmin bərbərxananın. İzləyək görək, yəni sahibi oranı necə fərqli eləyə bilib. Kiminsə ev muzeyi yaxud maraqlı interyeri olan restoran deyil. Bura iki qardaşın birlikdə ərsəyə gətirdiyi bərbərxanadır. Divardakı rəsimlər və iş vaxtı fonda səslənən retro musiqilər buranı digər bərbərxanalardan fərqləndirir. Evə yaxın yerlərə çox adamlar üst tutur da, belə deyək. O salonlarda da baxırdım ki, həmişə çox darıxdırıcı olur da, adi divarlarda belə heç bir şey yox, avo istifadənin sadə. Fikirləşdim ki, belə bir salon yaratsaq, temboli bu ərazidə, bizdə üstünlük olar, həm də müştərilərin ürəyincə olar. Babaşov qardaşları uzun illərdir ki, bərbər kimi çalışırlar. Başqa salonlarda işlədiyi vaxtlarda da istəyiblər ki, öz tərslərini, maraqlarını əks etdirəcək bir bərbərxanaya sahib olsunlar. Belə bir dizayn ağlıma gəldi qardaşımla mənim, ikimizin. Bu salonu yaratdıq öz retro musiqilərimizlə. Dahi sənətkarların şəkildən istifadə edib. Fikirləşdim ki, dizayn nə qədər gözəl olsa, müştəri kontingentimizdə bir o qədər fərqli olar. Onlarla işləmək daha asandır. Valeh Babaşov isə ixtisasca mühasibdir. Amma deyir, bu işi görməkdən daha çox zövq alır. Mən işləyəm də istirahat edirəm. Adam bir yorulmur. İşləyirsən, səhər gəlirsən, axşam gedirsən, yenə müştərilərlə də gülər üz davrana bilirsən. Uşaqlıqdan bizim bu sənətkarlarla böyümüşük deyənə harisa bir bizə nostalji hisslər yaradır. Bizdə də kontingent belədir ki, daha maraqlı insanlar cəzb eləmək istəmişik bura. Bərbərxananın dizaynı valideyni ilə gələn balacaların da marağına səbəb olur. Valideyn uşağını gətirir, uşaq baxır, bilmir. Ən azından soruşur, başa salırıq kimdir, hansı işlə məşğul olur və kinolarından danışırıq. Uşağın özünə də maraqlı gəlir və yaxud da bir orta yaşlı insan gəldiyi zaman özü baxanda bir özü üçün nostalji hiss yaşadır deyənə özü üçün rahatçılıq tapır. İstər interyer, istərsə də xidmət salonun daimi müştərilərinin sayını artırır. Daimi müştəriyəm, 4 ildə artıq salonçudan tanıyıram. 2 ilə yaxın müddətdir sırf bura bu obyektində gəlirəm. Şəhərimizdə bir çox fərqli məkanları var. Bura da onlardan birisidir. İnsan ən azından bir müddət burada keçirdikdə darıxmağı qoymur. Şəkillər, dizaynı, fərqli də hər şey. Babaşovlar obyektin yerləşdiyi ərazini nəzərə alaraq, fərqli dizayn, gülərüz xidmətlə birlikdə uyğun qiymət də təklif edirlər. Biz də onlara yaradıcı fikirlərinin və müştərilərinin davamlı olmasını arzu edirik. Belə. Maraqlı məkanlar. Hər zaman diqqət mərkəzində olur, istər bərbərxana olsun, istər çayxana olsun, istər hansısa başqa bir məqsədlə istifadə olunsun, amma fərqli məkanları insanlar sevirlər. Ümumiyyətlə, hələ də nostalji hisslər yaşayırlarsa. Retro ab havası varsa orada. Ümumiyyətlə, bir işi görərkən onu elə görmək lazımdır ki, yəni mümkün qədər elə görmək lazımdır ki, o fərqli olsun, maraqlı olsun. Yəni bu bərbər işini çox adam bacarır Bakıda. Nə çox bərbər var, amma hər kəs öz işinə bu cür fərqli yanaşmır, yaradıcı yanaşmır. Belə yaradıcı yanaşanların da belə bir çıxması müştərisi də bol olur. Fərqli olduqlarına görə seçilirlər, sevilirlər. Öz işinə biraz da əyləncə qatmış olursan, zövq qatmış olursan, sən bu işi görürsən də. Biri var belə boz divarlar arxasında görəsən, biri də var ki, daha gözəl, daha yaradı. Film studiyası kimi, bir muzey kimi. Nə gözəldir.